Salam, əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, əziz böyük ailə üzvlərimiz, bugünə olan birinci videomuzun çəkilişinə başlamışıq. İnşallah bugün də sizlər üçün gözəl xəbərlərimiz olacaq. Onun üçün də xahiş edirəm, elə indi videomuzun indiki anında hər biriniz like verəsiniz və elə dünən bizim birinci çəkilişimizə baxan izləyicilər, dünən bildiyiniz kimi dəyərli izləyicilər, biz yeni bizim ailəmizə üzv olan Afət əmimizin biz yardımını pay etdik. Sağ olsun əmimiz də və əmimizə mənəvi dəstək olan bizim izləyicilərimiz də. Məhz o insanlara elə bugün xahiş edirəm və elə dünənki videomuza verdiyiniz like-ı, yazdığınız şərhləri elə bax bugünkü çəkilişimizə də yazarsınız. İnşallah sizlərə bugün həm gözəl xəbərlər çatdıracağam, həm Allahımızın yaratdığı bəndəsinə necə, kimin əli ilə, hansı vasitə ilə yardım köməyini inşallah sizlərə çatdıracağam. Həqiqətən dəyərli izləyicilər, əgər mən bu 5 dəqiqəlik çıxışıma qulaq assanız, bir daha əmin olacaqsınız ki, Allah Taala yaratdığı hər bir canlını, nəinki insanı, hər bir canlını, qismətini onu yaratmamışdan əvvəl ruzisini yetirir. Və istərdim ilk olaraq hesabımızda olan məbləğlərlə bağlı sizlərə məlumat verək. Dəyərli izləyicilər, bizim hesabımızda ərzaq məhsullarının alınması üçün hal-hazırda 864 Azərbaycan manatı var. Deməli, bunu kimlər göndəribdir, mən inşallah sizlərə qeyd edəcəm. Deməli, 1000 rubl Sabirabadlı qardaşımız göndəribdir ərzaq məhsulları alınması üçün. 6000 rubl bizim çox hörmətli qardaşımız, artıq dəyərli izləyicilər, bu insan o qədər bizim hesabımıza vəsaitlər göndərib xeyriyyə işlər üçün. Biz onu necə deyərlər, xaçmazdı. Qardaş deyəndə artıq hər bir izləyici bilir ki, söhbət kimdən gedir, o qardaşa buradan uzaq dolu salam çatdırırıq. Xaçmazlı qardaş bizim hesabımıza 6000 rubl vəsait göndərdi və qardaş qeyd edib Küçəri kəndində, inşallah dəyərli izləyicilər, o bacını mən adını bilmirəm və qardaş şəkilini çəkib atmışdı mənə ki, bax bu bacı orada yəni, heç vaxt sizdən yardım istəmir, həmişə sakit durur. Heç vaxt yəni, efirdə çəkiliş vasitəsində heç nə istəməyibdir və qardaş 6000 rubl göndərib ki, o ailə üçün un və ərzaq məhsulları alıb apararsınız. İnşallah bugün biz bu işi həyata keçirdəcəyik. Deməli, 5000 rubl bizim daimi xeyriyyə işlərə maddi yardım göndərən Göl-Göl rayonunun Balçılar kəndindən bir qardaşımızdır. Allah qardaşında canını sağ eləsin. 10000 rubl Gədəbəy rayon sakini Zabit balamız göndəribdi, atası göndəribdi, dönəndə qeyd etmişdim. 200 manat Bakı şəhərindən çox xeyirxah bacımız göndəribdi. Yəni bacı 200 manatı ona görə göndərib ki, 5 ailə üçün, hər ailə üçün 40 manat dəyərində ərzaq məhsulları alaq və bacı özü bizdən tələb edibdi ki, ərzaq məhsullarının içərisində 1 kg ət və 1 çolpa olsun. İnşallah bacı sifariş etmişik, hal-hazırda marketdə ərzaqlarımız hazırlanır. Deməli, 150 manat Hacı Qabul rayon Talış kəndindən bizə daimi maddi yardım göndərən qardaşımız göndərib. Qardaş da qeyd edir ki, 5 ailə üçün, hər ailə üçün 30 manat dəyərində ərzaq məhsulları alıb apararsınız və 30 manat isə Bakı şəhərindən bizim çox hörmətli, çox xeyirxah, fəxr ediləsi qardaşımız, İlkin qardaşımız göndərdi və İlkin qardaş da Şirvanlı kəndində tənha yaşayan biz anamıza şəkilini bizə atıb göndərdi ki, anıya bu günlərin ərzaq məhsulları alıb apararsınız. Yəni İlkin qardaş o anıya neçənci səfərdir ərzaq alınması üçün vəsait göndərir. İnşallah bugün dəyərli izləyicilər bu işlərin hər birini həyata keçirəcək və İlkin qardaşdan söz düşmüşkən mən istərdim 5 dəqiqə sizin qızıldan dəyərli vaxtınızı alım dəyərli izləyicilər. Deməli, İlkin qardaşımız Bakı şəhərində yaşayır. 1 il 7 aydır hər ay 2-3 dəfə bizə maddi yardımlar göndərir. Hətta bir neçə dəfə mənim özüm üçün vəsait göndərdi və məndən xahiş edir ki, çəkilişdə bunu heç vaxt səsləndirmə. Yəni bunu sənə
özün üçün göndermişəm. Deməli, dəyərli izləyicilər, təxminən 20 gün bundan əvvəl axşam evdə oturmuşdum, gördüm mənə zəng gəldi. Dəstəyə götürdüm, salam Elşən qardaş, necəsən, nə var, nə yox? Dedim, çox sağ ol, qardaşım. Kim idi, tanımadım. Dedim mənə, ilkindir, Bakıdan zəng gəlmişəm. Dedim, hə, eşidirəm, əziz qardaş, sənə canım qurban, buyur. Dedi, Elşən qardaş, səndən bir xahiş eləmək istəyirəm. Dedim, buyur, İlkin qardaş, qulluğundayam. Dedi, bəs Bərdənin Balaqəgər kəndində mənim xalam yaşayır. Ona imkan olarsa yardım edərsən, sosial vəziyyəti aşağıdır. Dedim, mənim iki gözlərim üstə. Sənin kimi oğlun, sənin kimi xeyirxah qardaşın həmişə qulluğundayıq biz. Səhərsi də elə təsadüfdən Ordubatlı dadaşımızın yardımı var idi, hər ailə üçün 50 manat. Mən səhər apardım o kəndə, ilkin dediyi ünvanı tapdım və xalaya çəkilişdən də əvvəl xalayla görüşdüm, hətta xalanın əlindən də öpdüm və xalaya dedim ki, siz fəxr edin ki, sizin ilkin kimi xeyirxah bacınız oğlu var. Xala da öz təşəkkürümü bildirdi və biz yardımı verdik, çəkilişdən sonra xala məndən xahiş etdi ki, Elşən qardaş, sən Allah imkan varsa ilkinə biraz kömək elə. Dedim, xala, nə olubdur ilkinə? Deyir, bəs Sumqayıtda xəstəxanada yatır, qarantinə görə çıxa bilmir, evdə uşaqların da vəziyyəti yaxşı deyil. Dedim, xala, mənim iki gözlərim üstə, onu kimi oğla canımı da qurban verərəm. Mən axşam dedim, ilkini özüm yığacam, nə lazımdır, qulluğundayım. Özüm də edə bilməsəm, Bakıda, Sumqayıtda qardaşlarımız var, deyəcəm, geçsin, kömək eləsin, nə ehtiyacısı. Nəysə, dəyərli izləyicilər, biz axşam mən ilkini yığdım. Deməli, üzr istəyirəm, ilkin mənə əvvəzən vuranda dedim ilkin, bağışla, mən sənin adını axı kontakta yazmışam, Bakı ilkin, bu niyə mənim telefonuma silinib? Dedi, ola bilər, mən dərhal ilkin danışıb qutarana sonra ilkinin adını yazdım, Bakı ilkin qardaş qabağından yazdım. Və gəldim, axşamı ilkini yığdım, dedim, ilkin, bəs nə olur, niyə sən balansədə yatsan, bəs nə problemin, nə çətinliyin var? Dedi, sağlığın, haqq üçünə dəyərli izləyəcək, yəni haqqla danışaq da, yəni ilkin qardaş məndən heç nə istəmədi. Dedim, ilkin, bax, mən sana nə təşkəmək eləyim, nə deyirsən eləyim, dedi, sağlığın. Nə isə dedim, ilkin, 24 saat qulluğundayım. Nəsə bir kontormu, əlimiz çatandan da burada yana biz eləyə bilərik. Nə desən qulluğundayım. Bir sözlə, dedi, ancaq sağlığın, Allah sənin canını sağ, ömrünü uzun edərsən. Və axşamıydı, xalası mənə zəng vurdu. Dedi, Elşən, çox sağ ol, Allah səndən razı olsun. Elşən mənə zəng vurdu ki, xala, Elşən zəng vurdu. Dedi, nə qulluq lazım olsa, qulluğundayım. Dedi, o sənə utandı deməyə. Amma onun sıxıntısı var, həkim restept yazıbdır, 30 manat restepdə pul vermək lazımdır, sənə utanıb deməyə. Dedim, xala, onu mən 10 dəqiqə yığıb ilkinə deyəcəm. Məsələ, bir saat keçdi, ilkini yığdım, dedim, ilkin qardaş, bəs sən niyə belə eləyirsən, sən bu boyutdə bizə yaxşılıqlar, bu boyutdə yardımlar etmirsən, bugün sən 30 manata görə, 30 manat sənə sıxıntın var, onu bizə demirsən. Biz nə günün qardaşıyıq, nə günün dostuyuq? Bir sözdən təşəkkür etdi, dedi, yox, Elşən qardaş, Allah canını sağ eləsin, Allah öbürünüzü eləsin. Dedim ki, mən sənə necə, hansı yolla pul göndərə bilərəm, bir dənə ona maddinə, ailəsi ilə işin olmasın. Nəsə dedi, xalam da göndərdi, poçtla göndərir. Dedim, baş üstə, mən sənə poçtla pul göndərəcəm. Getdim poçta, bunun vəsiqəsini elə bir aldım, WhatsApp-la göndərdim, getdim poçta. Poçtdan, dedim, bu ad familiyə 40 manat pul göndər. Bir sözlə 42 manat verdik, göndərdim. Buna səs attım ki, ilkin qardaş, pulu göndərmişəm, gedib götürərsən. Dedi, oldu Elşən qardaş, sağ ol, Allah səndən razı olsun, Allah ömrünü uzun eləsin. Və dəyərli izləyicilər, bundan, yəni ilkinlə
Gün ərzində 2 dəfə, 3 dəfə danışıram, səs atıram, nə problem, nə qulluğun olsa, qulluğundayam. Aradan 3 gün keçdi, bir də eyni qaydada həmən poçtdan 42 manat ödədim, dedim bunu İlkin qardaşı, İlkinə göndərəsən. Hətta poçt işçisi qeyd etdi ki, İlkinə xalası da buradan tez-tez pul göndərir. Və dəyərli izləyicilər, təxminən üstündən bir 3 gün keçdi, yenə İlkinə danışdım, İlkin vəziyyət nətərdir, səhhətin necədir, ora bura, konturzad, nə ehtiyacdır, buradan bir deyəqə göndərim. Haqq üstünə, yəni hamısında da deyir, anca sənin canlı sağlığı, Allah sənə ömür versin, inşallah bu elədiklərin hamısını əvvəzini sayacağım. Mən isə qeyd edirəm ki, sən bunun 100 qatını yetmişsən, 100 qatını sənin sağlığı. Bir sözlə, sonuncu səfər dəyərli izləyicilər, qeyd etdim ki, ki, bugün də gün ərzində 40 manat pul göndərəcəm. Nəsə işimiz çox oldu, çəkilişi gec qutardı və pulu göndərə bilmədim. Gecə saat təxminən bir radələr olardı. WhatsApp-da gördüm ki, İlkin xəttdədir. Bir anlıq yadıma düşdü, bugün mən İlkinə vəsait göndərə bilmədim. Və dərhal İlkini yığdım, dedim İlkin qardaş, bəs məni üzürlü say, bugün mən sənə pul göndərəcəkdim, tamimiz yadıma sıfdı. Mən sənə digər yoluna pul göndərə bilərəm. Sən mənə vəsiqəni göndər mənə, mən sənə qardaşa, Asif qardaşa bu dəqiqə sənə vəsiqəni atacağım, orada mənim hesabıma sənə 2000 rubl göndərəcək, səhər git poçtdan götür. Nəsə yenə deyir ki, Elşən, valla sağlığın, Allah haqq, sən belə deyirsən, mən kövrəlirəm, usanıram, dedim, düşmənim utansın, niyə utansın? Bir sözlə, Asif qardaşa gecə yığdım, dedim, Asif səndən xahiş edirəm, bu ad familiyə təcili 2000 rubl göndər. Sağ olsun Asif qardaşlar, dərhal 2000 rubl göndərdi və WhatsApp-da mənə qorlatdı, mən də İlkinə atdım, dedim İlkin qardaş, get götür, sabah təxminən 44-45 manata yaxın pul edəcək və səhərisi, yəni dünən üçün, təxminən bu vaxtlar olardı, İlkin mənə yığdı, qeyd etdi ki, İlkin qardaş, sağ ol, Allah sənin balanı saxlasın, ömrünü uzun eləsin, pulu götürdüm, 44 manat elədi. Dedim, halal-halal xoşun olsun. İnşallah bir həftəyə kimi yenə 50-50, 2 dəfə 50-50 pul göndərəcəm. Bu da yenə növbədə yenə öz təşəkkürünü bildirdi. Vallahi Elşən qardaş, Allah haqq sən belə məarəhtar edirsin, mən utanıram. Dedim Elşən, belə söhbət eləmə. Biz qardaşı, sən də bizə bu qədər yardımlar etmişsən. Deməli, dəyərli izləyicilər, axşam biz əlaqə qardaş Günlar bacı Şəhliyədən mənə iftar süfrəsi hazırlamışdı. Biz orada iftar süfrəsində idik. Gördüm, WhatsApp-da mesaj gəldi. Asdım ki, İlkin Bakı qardaş. Tez WhatsApp-a girdim, gördüm ki, bəs bibinin şəkili, Şirvanlı kəndində olan bibinin şəkili və altda da pul kodu, 30 manat kod. Bir anlıq öz-özümə elə bir şoka düşdüm də, dedim mən buna bu günlərim, biz buna elə kömək eləmişik də. Bu balinsiyada ola-ola bizə niyə kömək eləyir? Yığdım İlkini, dedim İlkin qardaş, salam, axşamı xeyir. Dedi, əleyküm salam İlkin qardaş. Dəyərli izləyicilər, səsləri efirə qoymuram, yəni icazə almamışam. Söhbəti də, yəni heç birindən icazə almamışam. Sadəcə olaraq, yəni bunu bir Allah Taala'nın insana necə, hansı yolla ruzi yetirməyini mən burada səsləndirirəm. İlkinə yığdım, dedim İlkin qardaş, ola sənin 5 dəqiqə vaxtını alam. Dedi, buyur. Dedim İlkin, sən amma yığmamışdan qabaq, o sözü deməmişdən qabaq. WhatsApp-da baxdım ki, İlkinin WhatsApp-ına, yəni pul göndərən İlkinin WhatsApp-ına baxdım ki, mənim buna atdığım səslərin, buna təşəkkür işarəsi, smaliklər atdığım heç biri burada yoxdur. Əksinə, İlkinin mənə atdığı pul kodları, təxminən 15-ə yaxın pul kodu var. Mən o dəqiqə bildim ki, mən karıxmışam, mən pul göndərdiyim İlkin, həqiqi, yəni bizə yardım edən İlkin deyil. Və bir sözdən dedim İlkin, hal qazaya, qardaş, mən səni 20 gündür İraqraq Balensiyada yatdığını bilib və sənə 3 dəfədə sən bilib yardım etmişəm, yardımdan da əfsər. 20 gündür mən stresdəyəm, mən özüm-özümə çox pis olam ki, mən
bu cür kardeşe, bu cür xeyirxah insana yardım edə bilmirəm. Yani 40 manat yeri gəlsə, o kardeş üçün kiçik bir məbləğdir. Ancaq ürəyimdən böyük məbləğ keçir, edə bilmirəm, xəcalət çəkirəm. İlkin kardeş deyir ki, ay Eşan, sana qurban olur, xəstəxana nədir, zat nədir, mən Allah'a şükür şəhərdəyəm, işimdə, gücümdə. Dedim ki, mən bilirəm ki, arıxmışam. Amma yani bunu sənə dedim ki, bax belə bir episod olub. Ne bir sözlə, bu pul göndərdiyim ilkindən bizim aramızda olan bütün yazışmalar, səs yazıları, göndərdiyim pulların kodunu, adının hamısını attım bizə pul göndərən qardaşa. Dedim ki, bax vaxtın olanda bunlara qulağınız, elə bugün iki tərəfli sevindim. Həqiqətən də dəyərli izləyicilər, bir Allah şahiddi ki, o qədər sevindim, həm sevindim ki, bizim xeyirxah qardaşımız yəni xəstəxanada olmuyor, vəziyyəti normaldır, həm sevindim ki, Allah Taala bu yolla xəstəxanada olan insana bizim əlimizlə köməkliyimizi çatdırır. Yəni çox şad oldum, bugün də şadam və inşallah yenə o insana mən yardım edəcəm. Həftə ərzində bir iki dəfə yardım edəcəm. Nəysə, özüm-özümə fikirləşdim, dedim bu necə ola bilər, bu hansı ilkin ola bilər, mən niyə bunun adını İlkin Bakı qardaş yazmışam. Nəysə, Şəhriyarla WhatsApp-a girdim, həmən İlkinin şəxsiyyət vəsiqəsində şəkillə baxdım. Şəhriyarı göstərəndə, Şəhriyar dedi, bilirsən bu kimdir? Dedim, yox. Dedi, bu qullarda olur, Bərdənin qullar kəndində. Belədən də dəyərli izləyəcəm. Ekrana yaxınlaşdırdım, dedim, aya qardaş, bir ciddi qədəyəm, bu İlkin İlhama xalan evinin çölünü sıvayan İlkindir. Dedim, 1000000%. Nəysə, dəyərli izləyəcəm, bunu yana əmin olmaq üçün də, yana əmin olun ki, bu İlkindir, usta İlkindir. Bunu yığdım, açdı telefonu, həyəşən qardaş, eşdirəm. Sadəcə olaraq mən yani buna heç vaxt deməzdim ki, mən sənə pulu karxıf göndərmişəm, bilməmiş göndərmişəm. Yani halal-halal xoşu olsun anasının südü kimi yenə dediyim kimi yardım edəcəm. Sadəcə olaraq əmin olmaq istəyirəm ki, həqiqətən mi budur? Dedim ki, səndən bir söz soruşum. Dedi, buyur Eşən qardaş. Dedim, o vaxt yadımda deyil, İlhama xalan evinin çölü sıvanında neçə kvadrat idi? Dedi Eşən qardaş, valla bilmirəm yadımdan çıxıb. Nəsə də başqa heç nə demədim. Yəni Allah eşidir bizi. Əgər yalan deyirəmsə Allah görür. Bir sözlə dəyərli izləyicilər, bax günü indiyənə qədər anlasın Allaha həm sevindim, həm də deyirəm uca Allah, sən yaratdığın bəndəni gör hansı yolla, necə, kimin əlindən köməyinə, dadına satırsan. Allah Taala dəyərli izləyicilər hər birimizin dadımıza satsın. Allah Taala hər birimizin sıxıntısını aradan qaldırsın. Uca Allah bu qara buludu, bu xəstəliyi ümumən dünyamızın üstündən götürsün. Həmişə inşallah bir olan, həmişə mehriban olan, bir-birimizə dəstək olan Allah da onun inşallah əvəzini verər. Və bizim izləyicilərimiz yazırlar ki, İlhamə anaya, Niyamədin balaya da yardım et. İnşallah bugün dəyərli izləyicilər İlhamə ana üçün də, Niyamədin balamız üçün də yardımını edəcəm. Və hər birinizdən xahiş edirəm, dəyərli izləyicilər, videomuzu paylaşın, videomuza like verin. Əgər çıxışım zamanı sizi yormuş oldumsa da hər birinizdən dönə-dönə üzr istəyirəm. Allah sizləri qorusun, Allah cəmi Azərbaycanımızı qorusun inşallah. Dəyərli izləyicilər, bu günlərim bildiyiniz kimi oruçluq ayının 8-ci günüdür. Bugün əlavə qardaşımız və Günlər bacımız bizə İftar süfrəsi hazırlayıbdır. Allah bacı süfrənizi həmişə bol eləsin. Nə niyyətiniz, nə arzunuz var. Allah arzunuza, niyyətinizə çatsın inşallah. Allah bütün oruç tutanlar orucunu qəbul eləsin. Elənən dualar, qılınan namazlar hamını qəbul eləsin. Allah hamının köməyində dursun. Sədr versin, hamı tutsun. İnşallah. Tutanlar. Sizə çox sağ olun. Bax, bizim üçün əziyyət etdiniz. Əziyyətinizin halallığına. Ha, xoşunuz olsun, nuş olsun. Heç bir əziyyət yox. Bizim üçün daima belə xoşdur mənim üçün, kim gəlir, siz, ya kim olur olsun bu evin qonağı, mənim üçün bax, başımızın bir tacıdır. Çox sağ ol, Əziz bacı, Allah sizdən razı olsun. İnşallah, Allah razı olsun. İnşallah, Allah. Rəvan, necəsən?
olsun bizə. İzləyicilərimizə bir salam göndər. Salam göndər. Oruç bayramınız mübarək olsun. Sağ sağ ol. Ramin. Ramazan bayramı hamı Ramazan bayramı mübarək olsun. Sağ sağ ol. Zəhrə balan növbə sənə çatdı. İri bir salam göndər də. Sənə o hər gün salam göndərir. Ha, iç sağ ol. Allah el bacı sizin də həmişə süfrənizi bol etsin. Biz hansı tikilən evlərə gedirik, orada ürəklə otururuz ki, el bacı o evlərin stullarını alıbdı. Allah bacımızın qazancın bol, ümumən bütün xeyirxah insanların hər birinin qazancı bol olsun. Uşaqlaşmış olsun, qismətinizi kəssin inşallah. Deməli, dəyərli izləyicilər, biz hal-hazırda Həzi qardaşın toptan satış mərkəzindəyik. Bugün biz, deməli, ilk olaraq bizim hesabımıza bəyək qeyd etdik. Hacı Qabur rayon Dalış kəndindən bir qardaşımız 150 manat göndərib, 5 ailə üçün, hər ailə üçün 30 manatlıq ərzaq məhsulları alınması üçün və Bakı şəhərinə bacımız 200 manat göndərib. Bacı da qeyd edib ki, hər ailə üçün 40 manat dəyərində yardım edərsiniz. Deməli, biz ilk olaraq Hacı Qabullu qardaşım və bacımızın yardımına edəcəyik, yəni 10 ailə üçün. Deməli, burada dəyərli izləyicilər, fərq nədədir? Bacımız bizə qeyd etmiş ki, hər ailə üçün 1 kiloqram ət alarsınız. Yəni, ərzaq məhsulları eynidir. Buradan zəhmət olmasa çəkərdiniz. Deməli, ərzaq məhsullarımız eynidir. Sadəcə olaraq bacının yardımının içərisində 1 kiloqram ət olacaq. Yəni, çorpa demişdik, bacı, çorpa da buradadır. Hə, həzir. Hə. İnşallah, dəyərli izləyicilər, günün ikinci yarısı, yəni ikinci videomuzda isə digər qardaşların göndərdiyi vəsaitlə yardımlarımızı edəcəyik. Həzir qardaş, Allah səni var eləsin, Allah uyğunu özün eləsin. Deməli, dəyərli izləyicilər, 200 ümumi məbləğ, yəni 10 bazarlığın ümumi məbləği 299 manat. Başda bir sözlə 300 manat deyək də. Hə. İnşallah 5 kiloqram ətimiz də Ramil qardaşın qəssabxanasındadır. Götürür biləcəksiniz, hədir. Bəli. Mənə salafanın qırmızısı yoxdur ki. Təhlil olsun da, yəni bir seçilsin, yox, 5 dənəsi. Neçəsi yox qaldı. Hə, pis yox, ev yox. Ev yox, gələr. Əti elə bil oradan götürən kim verir? Birinci bacının yardımını verək. Sonra bununla xarici çorpada da əriyə. Hə, əti xaliyyə birinci, ay geçir. Oldu. Hədə. Allah sizin ön qadıqlarınızı. Başa düşdüm, bunu paketdə. Mən sənə saat təxminə 2-də 3-də zəhv vuracağım. Əlavə yardımlarımızda olacaq. Onları sağlayacağım, yandıracağım. Hə. Xaçmazlı qardaşım da dəyərli sözlə bugün yardımını aparıb verəcəyik. Gədəbəyli zabit balamızın da yardımını və digər qardaşların da göndərdiyi yardım isə ikinci çəkişimizdə aparıb tapdıracaq. Deməli, dəyərli izləyicilər, ətimizə başlayıb götürəcəyik 5 kiloqram. Qoldu qazanalım, Allah bazarda olsun. Dəyərli izləyicilər, biz ilk yardımımızı Bərdə rayonu Şirvanlı kəndində Nazım əmrin aləti üçün gətirdik. Nazım əmrin, salam əleyküm, necəsiniz? Bugün sizə ümumi dəyəri 40 manat miqdarında ərzaq sovqatı gətirmişik. Onu göndərən də sağ olsun, siz də sağ olun. Çok Allah köməkləri olsun. Bakı şəhərindən xeyirxah bacımız göndərir. Sağ olsun, bacımıza Allah kömək olsun. Kim göndəribsə? Allah belə üstündə yar olsun. Sağ olun, amin, sağ olun. Çox sağ olsun. Sağ olun, buyurun. Buyurun, zəhmət olmasın. Sağ olun. Sağ olun, şirin ağzınız. Şirin ağzınız. Dəyərli izləyicilər, növbəti yardımımızı bizə İsa əmir müraciət etmişdi. Qeyd etmiş ki, evimizdə ağır xəstəmiz var. Yəni, sosial vəziyyətimiz aşağıdır. Biz də əmirin xahişini yerinə
yetirdik. Əmi, bugün sizə 40 manat dəyərində ərzaq ət məhsulu gətirmişik. Vəsaitin Bakı şəhərindən Xeyirxah bacımız göndərib. Çox sağ olsun. Çox sağ olsun. Xəstəm də var. Allah şəfasını versin. Çox sağ olun, qəbul eləmişsiniz. Nə bilim, Allah kömək olsun. Sağ olun. Allah versin. Şirin ağzına. Təşəkkür edirəm. Sağ olun. Dəyərli izləyicilər, növbəti yardımımızı digər kənd sakini üçün gətirdik. Hər vaxtınız xeyir olsun. Bugün biz sizə sovqat gətirmişik. Vəsaitini bizim Xeyirxah bacımız Bakı şəhərindən göndərmişik. Allah köməyə olsun. Allah sağ olsun. Ümumi dəyəri 40 manatdır. Göndərənin də Allah köməklərinə çatsın. Allah canlarını sağ eləsin. Ki bunlar belə şərait yaratdırır imkansızlara. Sağ olun. Sağ olun. Allah canınızı sağ eləsin. Sağ olun. Sağ ol ana, Allah razı olsun. Sağ ol, gətirəndə, göndərəndə. Göndərəndə Allah canı sağ olsun. Amin. Dəyərli izləyicilər, bizə təxminən bir həftə bundan əvvəl Nurda bir zəh vurub, bizdən xahiş etmişdi ki, imkan olsa bizə də yardım edərsiniz. Hətta Bibinin oğlu ön xəttə hərbi xidmət edir. Allah oğlunuza və ümumən bütün hərbi qulluqçularımıza hərbi qulluqçularımızı qorusun. Bu günlərin biri biz sizə 40 manat dəyərində yardım gətirdik. Ərzaq yardımıdır. Vəsaitini Bakı şəhərindən Xeyirxah bacımız göndərdi. Allah göndərəndə kömək olsun. Min əvəzini versin. Çox sağ olun ki, bir il bir aydır tək yaşayıram. Ön cəbhədədir oğlum. Allah belə olsun. Bir oğlun anasını ki, siz ki itirib axtarmışsınız. Allah sizə kömək olsun. Göndərənə kömək olsun. Bir il bir aydır ki, elə əlim göydə Allaha yalvarıram ki, Allah bu Azərbaycan da geçsin, İnşallah. Dünyamız düzəlsin, balam da sağ salamat gəlsin. Atasız tək uşaq ön cəbhədədir, sərhəd zonasındadır. Nə bilim, bilmirəm nə deyəm, Allaha xoş geçsin ki, hamının balası salamat gəlsin. Allah bütün əskərlərimizi qorusun, kömək eləyənləri qorusun. Kömək eləyənlərin əli ilə vasitəsi olanlara Allah can sağlığı versin, ruzi bərəkət versin. Bugünkü gündə Allahdan ancaq arzumuz odur ki, bütün əhalimiz, elimiz, obamız xoşbəxt yaşasın. Azərdən, bezərdən uzaq yaşasın. Göndərən də Allah min əvəzini versin. Amin. Sizə də Allah kömək olsun. Çox sağ ol. Bizim Allah razı olsun. Bacımızın yardımı. Çox sağ olsun. Elə o bacımızın da Allah cibinə ruzi bərəkətini artıq eləsin. Min əvəzini versin. Sağ ol, bir də sağ ol. Dəyərli izləyicilər, növbəti və bacımızın sonuncu yardımını nənəmizə, adını nə oldu nənəmizin? Nəcibə. Nəcibə nənəmiz üçün gətdi. Əziz nənə, bugün sizə 40 manat dəyərində sovqat gətirmişdik. Vəsaitini Bakı şəhərindən bizim Xeyirxah bacımız göndəribdi. Allah təala göndərənin də canı sağ eləsin. Amin inşallah. Gətirənin də bizi yada salanında. Amin inşallah. Allah həmişə canınızı sağ eləsin. Çox sağ ol. Allah razı olsun. Oldu nənə. Çox sağ ol. Təşəkkür edirəm. Ətimizi, çorbamızı soyutcə qoyun ki. Sağ olun. Allah ömrünüzü uzun eləsin. Sağ ol. Köməyinizə çatsın. Sağ ol. Allah razı olsun. Eləmə qadan. Dəyərli izləyicilər, növbəti yardımımızı, Hacı Qabullu qardaşımızın yardımını şəhid ailəsi, Xaliq qardaşın ailəsi üçün gətdik. Gözəl bala, sizə bu günlərim yardım gətmişik. Vəsaitini Rusiyadan Hacı Qabullu rayonu Talış kəndindən qardaş əmi göndərdi. Oldu qadanım, anam da işdən gələndə deyərsən, sovqat gətmişdilər bizə. Əmi dedi ki, Rusiyadan vəsaitini göndərib əmi. Oldu qadası. Yaxşı. Sağ olun. Dəyərli izləyicilər, növbəti yardımımızı bu evdə yaşayan ailə üçün gətirəcəyik. Gözəl bala, nəfəsiniz? Nə var, nə yox? Yaxşı. Dəyərli balalar, sizə bu günlərim sovqat gətirmişik. Vəsaitini Rusiyadan Hacı Qabullu əmi göndərdik ki, bax, sizin kimi gözəl balalar bu günlərim bu sovqatlardan dağıtsın inşallah. Oldu gözəl bala. Adın nədir? Akşin. Akşin. Sənin adın nədir? Kənan. Kənan. Kənan bərdələsən sən de? Hə. Əkiş adamsan. Hə, oldu. Gəl bura, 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 gəl bura, gəl bura, gəl bura. Gəl bura, bibi, gəl bura, qadalım. Gəl bura. Dəyərli izləyicilər, söhbəti yardımımızı anamız üçün verdik. Ana, necəsən, nə var, nə yox? Ana, bugün sizə yardım gətmişik. Vəsaitini Rusiyadan Hacı Qabullu qardaş göndərib. Allah kömək etsin, sağ olun, şirin Dəyərli izləyicilər, növbəti yardımımızı Paşa qardaşın ailəsi üçün getdik. Allah Paşa qardaşımıza da şəfa versin inşallah. Paşa qardaş, sovqat gətirmişik sizə. Sizin əməliyyatınıza da dəfələrlə yardım göndərən qardaş vəsaitini göndərdi. Hacı Qabullu qardaşımızdır. Sağ ol.
Dəyərli izləyicilər, əziz böyük ailə üzvlərimiz, növbəti yardımımızı Niyaməddin bala üçün gətirdik. Niyaməddin bala, salam mələkür. O qoy, dosaqları qoy, mətbəxtə niyə yatırsın, ay Niyaməddin? Nətərsən, vəziyyət sağ ol. Keyfi nəyə varım? Heç bir deməsən, ay Elşin əmi, bir gəl bir çəkilçə, bir güləyəm sən istəyir, hə? Darıxmırsan məndən ötəri? Darıxam da olmaz deyəm. Bən niyə bir zəng eləmişsən? Hələ, Allah Allah, haberiniz Allah, yəndə qonşuya gəlməsəsini zəşdir. Allah razı olsun. Niyəmət, yanına gəlir, evimiz tikiləndə test edirdim. Bax, Niyəmətdən bu vəsaiti Rusiyadan Hacı Qabır rayon Talış kəndindən əmi göndərib. Sağ ol. Yadına gələr də yəqin, təxminən bir 12 dəfə yardım göndərib. Bə. Bugün də əmi, məhz o əmi. Sən üçün vəsait göndərib ki, Niyaməddin bala üçün sovqat alarsan. Niyaməddin bala evdə inşallah anası pişirək, yiyərsən. Ayrı vəziyyət sad nə tərdi? İzləyicilərimizə nə demək istəyirsən? Salam, Allah oruçdan üçün qabiləsin, oruçdan qabiləsin, Allah canlarına sağ eləsin, sabırdan salam eləsin. Kim oruçdan qabiləsin? Oruçdan qabiləsin. Amin, amin, amin. Oldu Niyaməddin bala. Çox sağ ol. Allah razı olsun. Allah köməyin olsun. Mən Nurlan qardaş da həyəti sürüyür. Hə. Şoxdan getdi şoxlar tutmadı, gəldi. Hə, gördüm bağı sürüyür. Allah o artisanı vurduran qardaşın həmişə ömrünü uzun eləsin. Su qədər ömür versin Allah Taala ona. Sağ olsun. Allah canını sağ eləsin. Sağ ol Niyaməddin. Allah canını sağ eləsin. Bir Şəmkir rəmlərə bir, Ənkəran rəmlərə bir salam deyin. Əmlər, hər birinizə salam, əmlər, əmlər, hər bir kəsə salam. Burada sabahda deyəm. Yəni, sabaha göndü? Hə. Təbrik, təbrik, təbrik. Təbrik edirik, təbrik edirik. Sağ ol, xoş gününüzə gələk, nətərsən, nə var, nə yox, həqiqət sağ. Keyfin nə varın. Yatmışdın? Sabah, Niyaməddin ad günüdür, təbrik edirəm. Sağ ol. Gör, nə günə təsadüf etmişik bu günlərim. Hacı Qabulli əmisi vəsait göndərib ki, Niyaməddin balıya yardım apararsan, ərzaq apararsan, anası Niyaməddin balı üçün. Sağ olsun, pay soxsun, göndərən də, gətirən də, Allah ömrü uzun eləsin. Sağ ol, vəziyyətə nə tərdi? Nurla mənim həyət tutuluyor. Hə, lobya həmişə olsun. Çıxıb lobya? Hə. Satsan? Hələ, satanda birinci sən payında. Hələ, bir yerdən çıxam. Bir görək, Kerem, bir görək. Ayrı nə kimisən? Kartof eləmişəm. Çıxıb kartof? Hə. Nubar eləmişsiniz? Bazarda alıb eləmişəm, məhəlləmizdə çıxmıyım. Məhəllədə Allah bilsin, ayın axırı çıxar. Aynı axırı. Ayrı vəziyyətdə nə fərdi? Evdə, işdə? Sağ olun, Allah köməyinizə dursun. Bir zəng eləyin, zəng eləyin. Məndən zəhk gözləmiyim, məndən zəhk göndəyim. Yönsə mənim qardaşım, növbə nətər ə? Böyük, mənim vaxtım yoxdur, elə bir zəng eləyim. Siz zəng eləyim, arada bir yadıma salın, gəlin bir çay çəyin, oruç tutsun inşallah. Allah bütün oruçları qəbul eləsin. Amin, amin. İzləyicilərimiz neçə vaxtı yazır Niyaməddin balaya, hamaniyə yardım aparmırsan. Bugün qərara gəldim ki, elə bir əminin qardaşın göndərdiyi yardımdan. Gətirən də, göndərən də Allah bu oruçluq bayramlarında mübarək. Nə niyyətlər var Allah yerinə yetsin bütün oruçluqlar. Keçən elə bu vaxtı... Bəla düşsümüzə yox eləsin, heç nə edir mi? Heydar, durquzma, niyə sən durquzu, qoy yatsın. Qoy yatsın, yatmış üçün. Hə, Allah qəbul eləsin, bilirəm, Allah qəbul eləsin. Uşaqlar nə tərdir? Uşaqlar da belə də nə şükür, yaxşı, hamı yaxşıdır. Eviniz sərindir. Sağ ol, çox sağ ol, Allah canınız sağ olsun. Sağ ol. Birinci sözü də deyirəm, sağ olsun. Bizə böyük istəyən, bizə böyük bir özəl etdiniz, sağ olsun. Sağ ol, Allah razı olsun. Allah canınız sağ olsun. İnanın ki, Allah sənə uzun ömür, can sağlığa qismət eləsin. İnşallah Niyaməddin balanın toyunda İnşallah. Gözəl bir çəkiliş çəkəyin. Sağ ol, çox sağ ol. Yəni, o səsi çox da gözəl, sağ ol. Allah sizin adınızı uzun eləsin, canınızı sağ eləsin. O
Sağ ol, aynı yemedin. Sağ ol, sağ ol. Hamam zat işleyir miyim hamam kula? İşleyir. Çetinliği yoktu ki? Allah hamının köməyində dursun, onun səlamı üçün. Amin, amin. Sağ ol, sağ ol. Kim kömək durur, vurulsun Allah versin. Amin, inşallah. Sənin də, onun da. Kim kömək durur, Niyamədini dəstəkləyir, Allah köməyində dursun. Amin, inşallah. Oldu Niyamədini, bir sözündən, qulluğundan. Banan zadı var Niyamədini. Hə, mən qardaş almışdım. Arada mən Quran oxuyuram hələ. Yadım mənim baxan da olsun Allah'a. Məndən bir dənə olar ki, nəsə bir küsür hissədiniz, yəsiz ki, nə barədə? Nə barədə? Yəni heç bir gəlib getmir. Mənim yəni vaxtım yoxdur belə. Amma arada bir də zəng eləyəndə ki, Elşən bir gəlib bir çayı içsə. Elə deyirəm, zəng eləyir. Onda elə yadıma düşür ki, Quran da getmir lazım. Nə olur da ona görə şey edirəm. Allah şükür. Bilirik ki, sizin vəziyyətiniz demək olar ki, yaxşıdır, əladır. Allah. Özünüz işləyirsiniz, çalışırsınız, gündəliyinizi çıxardırsınız. Amma elə bir arada izləyici də istəyir ki, bir çəkiliş olsun. Yox, gəlsin gözümüz seyir edir. İnşallah. Deyirsiniz, Allah qoysa, indi bu oruçda da çıxsın, xəstəlik də götürürsün. Yəni ki, toya hazırlaşarsınız. Bəlkə ayın 5-i toydur da. Bu... Sən Allah, sabahsı toymuş da. Keçən ayın ki. Keçən ay olmaq idi toy. Ayın 5-i, 24-də onlar pas eləyirdi, 5-i də biz toy eləyirdik. Kismət. Kismət, kismət. Yəmədə, getdim. Sağ ol, özünə yaxşı bax. Sağlamdır. Vursa? Sağ ol, sağ ol. Yəmədə, kamera çıxanımda sizdən. Oldu, oldu, aynı yəmədə. Sağ ol, həmə xala. Allah canınızı sağ eləsin, ömrünüzü uzun eləsin inşallah. Sağ ol, var ol. Gedən Şəhriyar qardaş. Deməli, dəyərli izləyicilər, yadımda olanların hamısını deyəcəm. Şəhriyar qardaş, keçin bu izə. Sağ ol, bir də dur. İzləyicimiz yazır ki, yardım edəndə Şəhriyara da yardım ver, ərzah ver. Çox sağ ol. Mən isə yəqin ki, sənin nəzərinə çatdırıram. Sən nə dediyini elə özündə qoy, izləyici özü görsün, eşitsin. Çox sağ olsun, bütün izləyicilərin hamısını salamlayıram. Allah razı olsun. Mən pisdən yaxşıdan mənim yeməyə çörəyim var. Elə insanlar var ki, vallahi onlara ehtiyacdır. Mən Elşən hər dəfə mənə deyir ki, götür. Hər dəfə deyir mənə, Allah hamd olsun. Hər dəfə deyir mən götürmürəm. Yəni mən özüm işləməsəm də iki qardaşım işləyir. Gəlir yerimiz var, torpağımız var. Yəni var da azdan çoxdan şükür Allah, Allah'a çox şükür. Amma elə insanlar var ki, həqiqətən onlara ehtiyacdır. Lazım olanda mən də elə bir arada bir götürərəm. Bu günlərim ikinci çəkilişimizdə bir pay götürərsən Şəhriyar. Qoy izləyici deməsin ki, sən bəlkə də Şəhriyarə əvvəlcədən deyirsən ki, yardım götürmə. Allah hamd olsun. Bu gün götürərsən ikinci çəkilişimizdə. Ondan sonra da öz işindir. Heç nə götürmə. Oldu. Sağ ol. Allah səni də var eləsin, Allah səni sağ eləsin. Bax, şərh bölümündən oxuyuram. Neçə nəfər yazır ki, sağ həqiqətən ürəkdir, sağ deyir. Yeri başqadır. Allah razı olsun. Amma dünənki zarafatı keçdi. Efirdə adam hər şeyi deyə bilmir. İnşallah. Deməyəcə, mən də söz saxlaya bilmirəm. Bir gün görüşdüyü efirə vermişəm. Dünənki gününüz geçsin, qayıtmasın. Neyin edin o baltalara, dəhrələri? Verdin yəyələrinə. Allah sizi güldürsün. Dünən həqiqə. Sual Şəhriyar. Qonumda, qonşuda, nə qədər, maşının bagajı ancaq balta bıçağı idi. Dəhrə balta. Elə bir qarıq qırmağa gedir. Salın əmsi oğlu Mişə qardaşında qapısını açsın. Bəlli etmiş deyil sual. Mişə qardaşında qapısını açsın. Mişə qardaşında bir dəfə başına elə bir hadisə gəlir. Yox, sizin temanı deyirəm, deyəm mən? Elə bir temadır. Sizin mən temanı bir gün deyərəm qardaşlara. Görürüm əmin. Dəyərli izləyicilər, əziz böyük ailə üzvlərimiz, bugünə olan birinci videomuzun çəkilişi başa çatdı. Allah Taala bacımızın və Hacı Qabulluq qardaşımızın qazancın bol etsin, zivin dol etsin. İnşallah dəyərli izləyicilər videolarımıza baxarsınız, like verərsiniz və ikinci çəkilişimizdə kimlərə yardım edəcəyik, görüb şahid olacaqsınız. Xahiş edirəm dəyərli izləyicilər, videolarımızı paylaşın və kanalımıza abunə olun. Allah köməklərin. Sağ olun.